Pasiyentimiz 4-5 il bundan qabaq Türkiyədə əməliyyat olunub, süd vəzi xərçənginə görə. Süd vəzi toxuması götürülüb, sahə implantla əvəz olunub. Amma sonradan təyin olunmuş heç bir müalicəni icra etməyib və pasiyentdə residiv əmələ gəlib. Amma implant olduğuna görə residivin də harada olduğunu tapmaq bir qədər çətin olub. Zaten bu diaqnoz xəstəyə PET-CT vasitəsilə qoyulub, residivin olması. Sonradan gəlib bir başqa mərkəzdə tələsik bir əməliyyat icra olunub, açıq biopsiya tipli. Residivin biri götürülüb, digəri qalıb. Çünki digərinin yeri çox dərindədir və əzələ altında və əzələ kənarındadır. Biz bu pasiyentə dərin işlədik bu məsələnin üzərində. Çox sahəli şəkillər əldə etdik. Radioloq yoldaşımıza da dərindən təşəkkür edirəm. Bu cür residivlərin harada yerləşdiyini dəqiqləşdirdik özümüz üçün. Burada implant görsənir, burada yanlış bir uyğu var, burada tələsik icra olunan əməliyyatın, daha doğrusu açıq biopsiyanın çapıqları. Bu da başqa bir görüntü. İndi düşünürük ki, bu pasiyent artıq ikinci dəfə residiv olduğuna görə artıq süd vəzisini saxlamaq olmaq, təəssüf ki, süd vəzisini götürəcək, implantı da çıxardacaq və həmin bu defektə ekspander qoyacaq və bir neçə, sonra xəstəni mütləq şua müalicəsinə göndərmək lazımdır. Şua müalicəsini alandan sonra inşallah ekspanderi implantla əvəz edərik.